Mən buradan adəti üzrə müraciət edirəm. APRO hospitalın rəhbəri, təhdisidir, ondan belə şərikidir, kimdirsə, Yadigarov Şahmir Yusufoğlu'ndan şikayət var. Şəhid ailəsi şikayət eləyir. Bildirir ki, təkrar qeyd edirəm, Suraxanı rayonu Ramanı qəsəbəsində Nəbiyeva Şamama Şükür qızla və onun ailəsinə məxsus olan torpaq sahəsini onlara hədə-qorxu gələrək əldə eləyib. Dəyərindən qat-qat ucuz qiymətə və həmən məbləğdə olan pulu da adamlara vermir. Müəyyən məbləğini saxlayıb, bezdirib adamların canını yığıb boğaza. Nə bilim, mən də Gürcüstandan bura lazım olsa şəhid ailəsi gətirərəm. Bu nə yanaşmadır, qardaş? Sən şəhid ailələrini nəyə görə üzbəüz qoyursan? Sən adam güləşdirirsən? Ayıbdır, vallahi ayıbdır. Mənə elə şeylər danışıblar, mən dəhşətə gəlmişəm. Mən də bura adam gətirəcəm, mən də istəsəm belə eləyəcəm. Sən nə eləyə bilərsən, qardaş? Adamların torpaq sahəsini almışsan, ələ keçirtmirsən, adamların pulunu ver də. Ver cəmaatın pulunu, qardaş.